Məlumdur ki, mütəllib oğun adamları Lənkərana Ələkrəmin yanına gedirlər, gəlirlər burada bəzi adamlarla görüşürlər, gedirlər Moskvada görüşürlər. Məlum. Məlumdur ki, Ələkrəm Hümmətov Lənkərandan mütəllib oğunla danışır, Rəhim Qaziyev də dalbadal oğun yanına gelir. Bunlar da məlum. Hamısı məlum. Bir balaca oradan vəli mütəllib oğunu tez gətirmək lazımdır, yoxsa ruslar ermənilərə kömək edirlər, gəlib bizim torpağımızı da alacaqlar. Ha kişi bu mütəllib ol, saxlayandı bu torpağı, elə prezident de burada saxlayandı da. Saxlayandı bu torpağı da. Ələkərəm Hümmətov da bu məsələni mənim qarşıma qoyur və Rusiya faktorunu istifadə edirlər. Ələkərəm Hümmətov, Sürət Hüseynovun yanında mənə nə dedi üzümə? Siz niyə burada oturmuşsunuz? Rusiya sizi qəbul etmir. Bir halda ki, Rusiya sizi qəbul etmir, siz Azərbaycanın rəhbəri ola bilməzsiniz, siz çıxıb buradan getməlisiniz. Mən dedim ki, sən nə bilirsən ki, Rusiya məni qəbul etmir? Mən bilirəm ki, Rusiya məni sizi qəbul etmir. Dedim, birinci axı, Rusiya tutaq ki, qəbul edir ya qəbul etmir. Rusiyanın bizim daxili işlərə qarışma haqqı yox. İkinci də sən hardan bilirsən, sənin Rusiyanın rəhbərlərinin əlaqədarsan, filansan, peşməkansan, Rusiya sizi qəbul etmir. Bəs kimi Rusiya qəbul edir? Sürət Hüseynov qəbul edir. Dedim, onda yaxşı, Sürət Hüseynov. Bəs indiyə qədər niyə Rusiyanın əlaqəyə girib bizim bu işləri həll eləmir? Siz ona deyir, səlahiyyət verməmişsən. Səlahiyyət verin, qoyun, həll eləsin. Mən dedim ki, bütün səlahiyyətlər var, düğünləri. Mən Sürət Hüseynov Moskvaya göndərək verəm, Rusiya ilə danışsın. İş nə dərəcəyə çatıb? Bu hamısı Rəhim Qadiyevin işləri. Bələkrəmin işləri deyil. Oradan, buradan, buradan cəmaati qorxusun. Məni qorxutmaz, deyir ki. Mütəllib oxura gəlməsə, ermənilər gəlib bütün Bakıya çıxacaq. Oradan cəmaat da bu cürə qorxu yaradır. Oradan Ələkrəmə belə təsir edir. Görün, bir nəfər adam nə qədər çirkin işlər görür. Mən sizə məlumat verə bilərəm ki, Rusiyanın Xarici İşlər Naziri Andrey Vladimir Kozrov mənə telefon edir. Dedi ki, Rusiyanın prezidenti Boris Yeltsinin göstərişi ilə mən sizinlə danışıram. Bir neçə məsələləri müzakirə edir. Sonra mən ondan, mənə dedim, bilirsin nə var Andrey Vladimir. Burada bir belə məsələ var, mən aydınlaşdırmaq istəyirəm. Burada bəzi adamlar şayə yayırlar ki, Rusiya hükuməti güya Azərbaycanda prezidentliyə, Azərbaycan rəhbərliyinə mütəllib oğun gətirmək istəyirlər və burada stabilliyi bu adamlar pozurlar. Ona görə mən sizə bunu rəsmi deyirəm və rəsmi də sizdən cavab almaq istəyirəm, bir halda ki, siz prezidentin adı ilə məndən danışırsınız. O mənə dedi ki, Heydər Əliyev, siz de çox təcrübəli bir siyasətçisiniz, təcrübəli bir adamsınız. Siz belə şeylərə inanırsınız. Mən dedim, mən bunlara inanmıram. Ancaq bizim bəzi adamlar bu şeylərlə spekulyasiya aparırlar, provokasiya aparırlar. Rusiyanın adını ləkələyirlər. Ona görə mən sizdən rəsmi cavab almam. Dedi ki, biz daxili işlərinə qarışmırıq. Mən Rusiyanın prezidenti adından deyirəm. Və bu sözləri mənə Rusiyanın parlamentin başçısı da deyibdi. Biz Azərbaycanın daxili işlərinə qarışmırıq. Burada heç bir plan Azərbaycan haqqında yoxdur. Bunlar hamısı uydurmadır. Və yəqin ki, sizin vəziyyətinizi partiyaya dağıtmaq üçün orada içəridə pozmaq üçün. Mən sizə məlumat verə bilərəm, heç zat izət bilərəm. Rusiyanın rəhbərliyi ilə mənim kontaktlarım devam edir. Və hesab edirəm ki, bu kontaktlar lazımdır. Və ona görə yox ki, mən qorxuram ki, kimi gətirəcəklər, kimi gətirməyəcəklər. Azərbaycan xalqının bugünkü vəziyyətində Rusiya devləti ilə münasibətlər yaxşılaşmalıdır və Rusiyanın rəhbərləri ilə kontaktlar devam edir. Bu mənim fikrimdir və bu fikirdə mən həyata keçirəm. Mən Rusiyanın səfiri ilə söhbət edirəm. Demişəm ki, bu nədir, bu nə məsələ? Səfir də mənə deyir ki, Heydər Əliyev, siz nə başa düşürsünüz, Rəhim Qaziyev kimdir, nə bilim, plan kimdir, peşməkan kimdir. Rusiyanın səfiri ilə mən deyirəm ki, burada Zerkalı qazetində Baba Nəzərli bir dənə intervyu verib. Nə cürə Rəhim Qaziyevlə Baba Nəzərli silah alırmışlar. Qraçovdan, nə bilim, Kolesnikovdan, filandan, beşməkandan. Bu sizi nə tər Rusiyanı çox yaxşı şəkildə mi göstərir? O, oxumusunuz o Zerkalı qazetində? O silahlar nə cürə alırdı? Bəli, silah al verib bunlar eləyiblər. Bunu artıq özləri açıq deyiblər. Xalq hər şeyə bilməlidir.
Aylaşın. Ben nitkimi devam etmeliyim. Ben sözlerimi demeliyim. Halk her şeyi bilmelidir. Burada ses küs almak lazım değil. Burada Rahim Gaziyev ve başka onun kimi adamlar mütellibi buraya getirmek istiyorlar. Bilirsiniz ne var? Halk her şeyi bağışlayabilir. Ancak cinayeti halkı bağışlayabilmez. Mütellib onun ailesi bir müddet bundan kabak gelip buraya yaşayır, yaşasın. Allah onlara imkan versin, yaşasın. Mütellib da bir vatandaş kimi harbide yaşayabilir. Ancak o silahlı kuvveler ki Mütellibov'un etrafında yığışıblar ve Rahim Gaziyev'in eleştirilerinden birlikte beraber bu işleri görmek istiyorlar. Onlar bilsinler. Halk bunu kabul etmez. Ben şahsen, beni soyanı da bağışlayarım. Beni döyeni de bağışlayarım. Bana pisliyeleri de bağışlayarım. Ama halka hayanat edilen adamı bağışlayabilmeli. Ona göre de bu sohbetleri de kurtarmak lazım. Kurtarmak lazım. Ben insanları çarşbaş salmak lazım değil. Mütellibov istifa verip çıkıp gidip bir defa çalışıp gelsin o günde diyanabilirim çıkıp gidip. Kurtarıptım Kecip Tarık'a. Ondan sonra prezident seçildiğinde o prezidentin mükadder hata halli oldu. Ne cüre bu danışıklara baktın? Kimdi bu danışıkların müellifi? Ne için bunları eleyirsiniz bu halkın bu ağır vaziyetinde? Neden ötürü bunları eleyirsiniz? Hemen o Ekrem de, o başkaları da. Hele Ali Sevet'i çağırar, ne bileyim.